Gürcüstanda parlament seçkilərinə 8 gün qalıb. İqtidarda olan Gürcü Arzusu Partiyasının qərbin şantajlarına boyun əyməməsinin nəticəsidir ki, Avropa İttifaqının samiti Gürcüstanın qoruma qəbul prosesinin faktiki bloklandığını elan edərək ölkəni Avropa dəyərlərini pozmaqda ittiham edib. Bu barədə samitin yekun bəyanatında bildirilir. Avropa İttifaqının Gürcüstandakı səfiri Pavel Herçinski ölkənin quruma üzv olmaq şərtlərini açıqlayıb. Səfir dırnaqarası əsas prinsiplər və dəyərlərə istinadən bildirib ki, əgər Gürcü xalqı gələcəyini bir partiyalı dövlət, siyasi müxalifətin qadağan edildiyi, vətəndaş cəmiyyəti təşkilatlarının sərbəst fəaliyyət göstərə bilmədiyi, mətbuat azadlığının olmadığı və hər bir insanın hüquqlarının qorunmadığı bir ölkədə yaşamaqla əlaqələndirərsə, o zaman heç vaxt Avropa İttifaqının üzvü olmayacaq. İndiki məqamda Gürcüstanla vizasız rejimin dayandırılması məsələsi ətrafında da ciddi müzakirələr aparılır. Səfir vizasız gediş-gəlişin dayandırılması ilə bağlı onu deyib ki, bu yekdil qərar qəbul etmir. Fransa prezidenti də Avropa Şurasının iclasından sonra keçirdiyi brifinqdə məsələyə münasibət bildirib. Biz Gürcüstandakı mövcud vəziyyətdən narahatlığımızı bildirdik. Hökumətin addımları üzvlük prosesinin dayandırılmasına gətirib çıxarır. Gürcü xalqı bir neçə gündən sonra seçim etməli olacaq deyib. Əlavə edib ki, Avropa Şurası vəziyyəti yaxından izləməyə davam edəcək. Görünür, Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı və Fransa Gürcüstanda hakimiyyəti devirmək üçün hərəkətə keçib. Bizim dövləti Rusiya-Ukrayna müharibəsində istifadə etməyə çalışdılar. Rusiya-Gürcüstan sərhədində ikinci cəbhənin açılmasından bağlı Gürcüstandan dövlətin rəsmi olaraq Ukraynaya könüllülər göndərməsindən bağlı, sanksiyalara qoşulması ilə bağlı, hansı ki, birbaşa Gürcüstan dövlətinə böyük zərər gətirəcək qərarları idi. Böyük təzyiqlərə baxmayaraq bizim hakimiyyətimiz bu çağırışlara, bu tələblərə qarşı getdi və bugün ölkədə sülh var, ölkə stabil şəkildə inkişaf edir. Gürcüstan üçün indi prioritet ərazi bütövlüyünün təmin olunmasıdır. Avropa İttifaqı və Amerika Birləşmiş Ştatlar seçkilərə müdaxilə etməklə Gürcüstana təzyiqləri artırır. Düşünürlər ki, seçkilərdə Qərbin dəstəklədiyi şəxslər qalib gələcəyi halda Cənubi Qafqazda vəziyyət onların xeyrinə dəyişə bilər. Gürcüstan ABŞ-nin yanında kiçik ölkədir. Buna baxmayaraq müstəqil siyasət aparır. Bu mega güc isə Gürcüstanın daxili siyasətini məhv edib onların sözü ilə oturub duranları hakimiyyətə gətirmək istəyir. Burada maraqların toqquşması var və Gürcüstan bu toqquşmanın tən ortasındadır. Gürcüstan öz suverenliyini qoruyur, qoruyacaq da. ABŞ indiyə qədər heç bir vədinə sadiq qalmayıb. Boş sözlərə artıq Gürcüstan inanmır. Avropa İttifaqının Gürcüstanı sanksiyalarla hədələməsi heç nəyi dəyişməyəcək. Şübhə yoxdur ki, Gürcü xalqı praqmatik düşüncə, real siyasət, firavan və təhlükəsiz həyat təmin edəcək hökumətə səs verəcək. İlk dəfə Gürcüstan tarixində bu seçkilər elektron üsulla keçiriləcəkdir. İlk dəfə Gürcüstan əhalisi sandıq başına gedəcəkdir və öz səsini azad, şəffaf, ədalətli bir şəkildə elektron üsulla verəcəkdir. Gürcüstanda hazırda 4 ən əsas müxalifət partiyası mövcuddur. Hansı ki, bunların hər bir koalisiya şəklində seçkilərə gedirlər. Eyni zamanda bu hər bir koalisiyada Gürcüstan Azərbaycanlısı da siyahıda, parlament proporsional seçki siyahısında yer almaqdadır. O cümlədən də Hakim Gürcü Arzusu Partiyasında digərlərindən fərqli olaraq 2 nəfər Azərbaycanlı siyahının belə deyək, ən mühüm, ən keçid yerində təmsil olunmaqdadırlar. Gedişat göstərir ki, Amerika Birləşmiş Ştatları və Avropa İttifaqının Cənubi Qafqaz planından dolayı Gürcüstana təzyiqlər bitmir. Sərgilənən münasibət onlara müstəqil, suveren, güclü dövlətin lazım olmadığını göstərir. Edilən təzyiqlər, tətbiq olunan sanksiyalar məhz bununla bağlıdır. Nəinki seçki ərəfəsində, seçkilərdən sonra da Gürcü xalqı seçimini düzgün edəcək və bu ölkədə Qərbin dağıdıcı qüvvələrinə təxribat yaratmağa heç cür imkan verməyəcək.